Salam əziz şagirdlər, videoya xoş gəldiniz. Bugün adi onluq kəsirlərin ikinci bölməsindən danışacağıq. Düzgün və düzgün olmayan kəsirlər, sonsuz dövr onluq kəsirlər, adi kəsirin onluq kəsirə çevrilməsi və tərsinə. Onlayn dərslərə qoşulmaq üçün qeyd edirəm ki, buradakı WhatsApp nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Gələk indi ilk sualımızdan başlayaq. Yeri gəlmişkən videonu da bəyənib paylaşmağı unutmayın ki, video daha çox şagirdə çatsın. Birinci sualımıza baxaq. X-in hansı natural qiymətlərində x böl 8 kəsri düzgün, x böl 5 kəsri isə düzgün olmayan kəsr olur? Deməli, x böl 8-in düzgün olması üçün x nə ola bilər? Biz düzgün kəsri nəyə deyirdik? Sürəti məxrəcindən kiçik olan kəsrlərə. Yəni 1, 2, 3 gəlirik 7-yə qədər. 8-də 7 son düzgün kəsrimizdir. Ondan sonra 8-də 8 gəlir. X böl 5 isə düzgün olmayan olsun deyirsə, burada uşaqlar bizim artıq qiymətlərimiz sonludur. 1-dən 7-yə qədər qiymətlər verə bilərik. Amma X bölünsün 5-in düzgün olmayan olması üçün X başlayır 5-dən 6, 7, 8 davam edərək gedir sonsuza qədər. Yəni sonsuz sayda məxrəci 5 olan düzgün olmayan kəsr var. Amma biz burada kəsməyə baxmalıyıq. Yəni mən burada məsələn 8-i bu yerinə yaza bilmərəm burada ödənməyəcək. Demək ki, bu 8-dən o tərəfə artıq qiymətlər ödənmir. Deməli bunların kəsməsi nə oldu? Burada 1, 2, 3, 4, 5, 6, 7. Burada da 5, 6, 7-dən o tərəfə. Deməli kəsməmiz oldu 5, 6, 7. Bu üç tane qiymətdə birinci kəsir düzgün olur, ikinci isə düzgün olmayan olur. Bax belə. A variantı. Gəldim ikinci suala. Deməli x-in hansı natural qiymətlərində yenə də düzgünlükdən danışır. Onda mən burada x-ə yazacağım 1, 2, 3 nöqtə nöqtə yazacaq 8, 9, 10. 1-dən 10-a qədər yox, 9-a qədər. Bunu götürüm. 9-a qədər olsa ilk kəsrimiz düzgün olar. İndi ikinci kəsrin düzgün olmayan olması üçün isə nə olmalıdır? 7-dən başlamalıdır. 8, 9, 10, 11 və davam eləməlidir. Fikir verirsəniz, 7, 8, 9 burada da var, burada da var. O tərəfə isə ödənməyəcək. İndi burada 7 var, yazmamışam. 6 hamısı vardı. 7, 8, 9. C variantı. Gəldiyim 3-cü sualımıza. Bir bu kəsrində A-nın yerinə hansı rəqəmləri yazdıqda düzgün kəsr alınar? Deməli buradan biz nə düşünürük? Düzgün kəsr deyilsə uşaqlar, sürət məxrəcdən kiçik olmalıdır. Burada 632 var. Bu da 602'dir ama 600 2'dir mi, 612'dir mi, 642'dir mi bilmirəm. Buradakı A rəqəmi dəyişəcək. İndi burada görək neçə qiymət verə bilərik. Birinci biz A rəqəminə 0 versək, bu olacaq 602. 602 632'dən kiçikdir, problem yoxdur. 1 versək 612 əla, 2 versək 622 əla, 3 versəm 633 artıq düzgün olmayan kəsr olacaq. Demək ki, bu 3 variant doğrudur. Onda nə ola bilər? 0, 1, 2. 3 olmaz. 3 versin 632'de 632. O da artıq düzgün olmayan kəsr olacaq. Gəldim 4-cü sualımıza. X-in hansı ən kiçik natural qiymətində bu kəsri düzgün olmayan kəsr olar? Düzgün olmayan deyirsə uşaqlar, biz bilirik ki, məxrəc sürətdən böyük yaxud bərabər olmalıdır. Buradan 3x böyük bərabərdir 20 çıx 4, yəni 3x böyük bərabərdir 16. Hər tərəfi 3-ə bölsən, x böyük bərabərdir 5 tam 3-də 1-dən. Deməli 5-dən 5-dən 3-də 1-dən böyükdürsə artıq 6 olacaq. Ondan sonra 7, 8 davam edir ama ən kiçiyini soruşduğu üçün elə 6-nı götürəcəyik. D variantı. 5-ci sualda eyni cürdür. 5-i də buradan yazım. Deməli burada da düzgün olmayan deyilsə 5x çıxılsın 4 böyük bərabər olmalıdır 17-dən. Buradan 5x böyük bərabərdir 4-ü sağa atsaq 21-dən. X də böyük bərabərdir. Hər tərəfi 5-ə bölsəm 4'dan 5'te 1'den. 4'tan 5'te 1'den büyük en küçük kıymet 5'ti. Bu Y var yani. Geldim 16. suala. Bir düzgün olmayan kəsrinin tam hissəsini tapın. Çok sade. 220'ni sadece biz neynəməliyik? 16'ya bölməliyik. Bu da görək ne olacak? 1 tam. Burada 16'ya çıksam kalacak geriden. Deməli 6. 60 da bölünər 3 dəfə. 13 tam görək 16'da neçə olar? 13'ü bir dənə 16'ya vuraq. Burada 1 yazmıram burada. 13'ü 16'ya vursaq 160, o da 48. 208. Yerdə qaldı 12. Deməli biz də onsuz da tam istəyən soruşurdu uşaqlar. Cavabımız 13 idi. Sadəcə qalığı da tapdım. Üzərinə 12 gəlsə 220 alınır. Gəldim 7-ci sualda tam eynidir. Burada da nə edəcəm?
154'ü böləcəm 11'e. Bunu belə çubuqlu bölmə ilə də, yaxud budaqlı bölmə də deyirlər, bölə bilərik. Bir dəfə 11, 11 çıxdım. 4, 4 də bölündü. Deməli 4 dəfə. Bu belə tam oturdu. Lap yaxşı. 14 tam olacaq. Bu elə tam hissədən ibarətmiş. Bunun kəsr hissəsi yoxdur. Amma bayaqki sualda isə var idi yəqin ki. 6, 60 yəni var idi. Amma burada 15 bölündü 4 dəfə. 44'te bir dəfə 44'te 4 dəfə 14 düzdür bəli. 8-ci suala baxaq. Dir bu ifadəsinin qiymətini hesablayın. Burada uşaqlar biz bilirik ki, dövrü kəsrlərdə nə inirdik? Burada biz götürürdük. Mötərizə daxilindəki rəqəmə sayılanlardan görə 9 yazırdıq. Yəni burada bir dənə 6 varsa, bir dənə rəqəm varsa, bir dənə 9 yazdım. Vergüllə mötərizə arasında olan rəqəmlərin sayına görə 0 yazdım. Burada bir dənə rəqəm olduğu üçün bir dənə 0 yazdım. Yuxarıda isə ədəddən ümumilikdə, yəni 26-nı ümumi yazdım. Çıxırdıq bu vergüllə mötərizə arasında qalan rəqəmləri. Rəqəmlərin əmələ gətirdiyi ədədi daha doğrusu. 90, yuxarıda isə qaldı 24. Deməli bunu bölərəm 3-ə, 30-da 8 alınır. 30-da 8 aldım. İndi 30-da 8 üzərinə gəlməliyəm. 5-də. Burada da ortaq məxrəcimiz elə 30-dur. Bunu 6-ya vuracağım. 8, o da 6, 14. 14 ilə 30 da nəyə bölərik? Bölərik 2-yə. İxsar aparaq, yəni olacaq 15-də 7. E variantı. Gəldi, buna aid başqa bir suala baxaq. 9. Yenə qaydamızı tətbiq edək. Mötərizə daxilindəki rəqəmlərin sayına görə 9-lar yazıram. Vergüllə mötərizə arasında olan rəqəmlərin sayına görə isə 0 yazıram. 990. Qeyd edelim ki, uşaqlar, əgər vergüldən sonra yalnız, yəni vergüldən sonra birbaşa mötərizə başlayırsa, bu adlanır saf dövri onluq kəsr. Amma vergüllə mötərizə arasında başqa rəqəmlər də varsa, bu qarışıq dövri onluq kəsr adlanır. İndi nə edəcək? Yuxarıdan ədədimiz oldu 26. 26 özür istəyirəm, mən yenə 9-cu suala baxdım. Ədədimiz oldu 214. 214-dən çıxacağım. Vergüllə mötərizə arasında qalan hissəni. 990, yuxarıda da 212. İndi cavabımız bu cür deyil uşaqlar. Fikir verirsəniz, ikiyə bölüblər. Yəni çaşı bunu məsələn, anu, bunu götürməyin. Bəlkə səhv eləmişəm deyə düşünməyin. Burada fikir verin, 495, yəni ikiyə bölüblər. Sürət və məxrəcə gəlin, biz də ikiyə bölək. 495. Yuxarıda isə 106 alınır. B variantı da bizim tapdığımız deməli doğruymuş. Gəldik burada, deyir ki, bunu adi kəsr şəklində göstərin. Yenə qaydamız eynidir. 10-cu sual. 2 və 6-ya görə 9-lar yazıram. 1-ə görə isə nə yazıram? 1-0 yazıram. Sonra ədədin özündən 126-dan vergüldən sonrakı bu ədəd ümumilikdə baxılır. 1-i çıxıram. Bərabərdir. 990-da 125. Ondan sonra yuxarıdan aşağını 5-ə bölə bilərəm. Bu olar 2 dəfə, 25 də 5 dəfə. 5 dəfə 25, 125. Aşağını isə 5-ə böləndə uşaqlar 99-u 2-yə vuruş səsində 180, 18, 198 alınır. Bu da C variantı. Bir ədədi uşaqlar 5-ə böləndə nə inirsiniz? 10-a bölüb 2-yə vurursunuz. 11-ci sual. Kəsrlərindən hansı sonlu onluq kəsr şəklində göstərilə bilməz? Bu sual tipində uşaqlar, biz bilirik ki, kəsrin məxrəcində 2 və ya 5 vuruqları olduğu zaman bu onluq kəsr şəklində yazıla bilir. Məsələn, yalnız 2 vur 2 olsa, mən bunu vuracağım 5 vur 5 olacaq. Yüzdə, buranı da 5 vur 5'e bırak. Yüzdə 25 məsələn. Deməli, 4'te 1 idi. Yuxarıdan aşağına vurdum 25'e oldu. Yüzdə 25. Yəni, məxrəcdə yalnız 2 və 5 vuruqları varsa, yalnız 2 də ola bilər, yalnız 5 də ola bilər, fərq eləməz. Mən onu 10'a, 100'e, 1000'e, milyona gətirə bilərəm. Çünki 10, 100, milyon, milyard bütün onluq ədədlər 2 və 5 vuruqlarından, hətta bərabər sayda 2 və 5 vuruqlarından ibarətdir. Məsələn, 3 dənə 2-ni bir-birinə vursam, onu da vursam 3 dənə 5-ə, bu olacaq 2 üzərində 3 vurulsun, 5 üzərində 3. Bu da bizə 1000'i verir. Səbəb nədir? Çünki 2 vur 5 10'dur uşaqlar. Bunu yazaram mötərizə içində. Qüvvətdə də 3'ü ayrıca yazaram. Bu da 10 üzərində 3, yəni 1000 olacaq. Demək ki, onluq ədədlər 2 və 5 vuruqlardan ibarətdir. Qaydamızı bildik. Məxrəcdə 2 və 5-dən əlavə, 2 və 5-dən əlavə nəsə varsa, o kəsri biz silirik.
20'de 9. 20 nedir? 2 vur, 2 vur, 5. 4 defa 5 yani. Demek bunu göstermek olar. Problem yoktu. 32 nedir? 2 vur, 2 vur, 2 vur, 2 vur, 2 diyorsun. 2 üstü 5 yani. Bu da olar. Problem yoktu. Böyle göster. 40 yine de 8 vur 5'tir. 8 2'nin kubudur. Yani 2 vur, 2 vur, 2 vur, 5. Burada da problem yoktur. 35'te artık ne var? 7 vur 5. 7 vur olmaz. Yalnız 2 ve 5'ler olmalı. Demek ki bunu göstermek olmaz. Geldim buram. Hangisi gösterilebilir değil. 15 nedir? 3 defa 5. 3 vurgu var olmaz. 28 nedir? 4 defa 7. 7 vurgu var olmaz. 48 3 defa 16. 3 vurgu var olmaz. Aynı zamanda şu surete de bakıram ki iktisal gelirse iktisal yaparacağım. 125'te 16. 125 nedir? 5 vur 5 vur 5. Yalnız 5'ler var. Bu olar. 54 nedir? 3 vur 3 vur 5. Yani 9 vur 5. 2 ve 5'ten başka vuruklar var. 3 vurgu var. Cevabımız C variantı. Bak bu cür bu sualları halleleme olur. Geldi 13. sual. A'nın hangisi natural kıymetlerinde bu kesri düzgün olmayan kesirdir? Düzgün olmayan kesir şuraları ne edirdik? Sürat mehrecden büyük. Buradan da biz ne inerik? 1'i sola getirerek 2'yi büyük beraber A. Yine A burada 2'den gittik olabilir. Ya 2'nin özü ya da 2 1 olabilir. Çünkü orada dahildir işareti de var. 2 ve 1 yalnız. E variantı. Geldim nöbeti suala. Adi kesirinin düzgün kesir olması için enin alabileceği natural kıymetlerin cemini tapın deyir. Düzgün kesir değilse uşaqlar sürat ne olmalıdır? Kişi olmalıdır məxrəcdən. 3n kiçikdir 12'den. Her tarafı 3'e bölsem n kiçikdir 4'den. Demeli 3, 2, 1. Natural kıymetler soruşduğu için bunların da cemi olacak 6. C variantı. M'in hansı natural kıymetlerinde bu kesir düzgün olmayan kesirdir? M 5 olsa, 4 olsa, 3 olsa, 2 olsa, 1 olsa. Çünkü ne olmalıdır? Sürət məxrəcə bərabər yaxud da məxrəcdən böyük olmalıdır. Mesela burada 8 yazsam 8'de 5 düzgün kesirde olmaz. 9 yazsam olmaz. 9 yazsam olmaz. Bu ikisinin arasında fark nedir? Burada 1'den başlayıp burada ise 3'den başlayıp. Niye 1'den başlamayaq ki? Bir özü de olarak. 1'de 5 de düzgün olmayan kesirdir. Burada yine de uşaqlar 1, 2, 3, 4 olacak. Y variantı eyni sual tipidir. 17'de deyir ki A'nın hansı natural kıymetinde bu kesir düzgün kesir olar. Yine düzgün dediği için ne inleyeceğim? 17'de diyeceğim ki surat ne olmalıdır? 2 olmalıdır. Mefrajdır. Altını sağa attım. 7 A küçüktür 14'ten. A da küçüktür 2'den. 2'den küçük uşaqlar yalnız 1 var. Geldim 18. suala. Bu bizi çarptırmak için uşaqlar. Bunu 48'in dövr etdiyi kimi ve 3 nöqtəyə verir. Biz bunu daha da uzada bilərik. Yeni 3 nöqtə yaza bilərik. Buradan biz görürük ki uşaqlar 48 sonsuz olarak dövr edir. Onda mən yazıram 0'dan dövrdə 48. Ondan sonra biz demişdik ki dövrdəki hər bir rəqəmə görə 9 yazırıq. Yuxarıda isə ədədin özünü yazırıq. 3'e de bölsək 30. 3'te 16. Y variantı. 19'da uşaqlar tam olarak eynidir. Burada da 99'da 72 olacak. 9'a bölsem 11'de 8. Geldim 20. suala. Bir B en küçük sade ədəddirsə bu ifadəsinin düzgün kəsr olması üçün A tam ədədi hansı şərti ödəməlidir? En küçük sade ədəd. Burada uşaqlar biraz inteqrasiya var suallar arasında. Yani sade ədəd bilir ki, natural ədədlər mövzusuna ait sual tipidir. Deməli, ən kiçik sadə ədədimiz neçədir? Gəlin yazaq. 1, 2, 3, 4, 5. 1 uşaqlar nə sadədir, nə mürəkkəbdir. Çünki yalnız 1 böləni var. Amma 2-nin isə 2 böləni var. 1 və 2. Demək ki, 2 həmin o sadə ədəddir. Ən kiçik. 3 artıq ondan böyükdür. 4 isə uşaqlar ən kiçik mürəkkəb. Bunlar bəlkə sizə lazım oldu. 2 ən kiçik sadə ədəddir. 4 isə ən kiçik mürəkkəb ədəddir. 1 isə nə sadədir, nə mürəkkəb. Deməli, mən B-nin yerini yazacağım. 2. 5 çıxılsın. Nə istəyir bizdən? Deyir ki, düzgün kəsr olması üçün. Düzgün olması üçün uşaqlar nə olmalıdır? Sürət kiçik olmalıdır. Deməli, məxrəcdən. A-nı bura 2-nin o tərəfə apararam. A kiçikdir 3-dən. Həqiqətən də bura biz 2 versək, 1 versək, olacaq 3'de 2, 4'de 2 ama 3 versek ne olacak? 2'de 2 olacak. 5 çıx 3, 2 kuvvette, surette de 2 olmaz. Demek ki yalnız 2 ve 1. Hatta burada bizden böyle soruşur. C variantı gibi soruşur. Ben de o cür tapmıştım. Geldim 21. suala.
Məxrəci 19 olan ən böyük düzgün kəsrindən ən kiçik düzgün kəsrin fərqini tapın. Burada uşaqlar ən böyük düzgün kəsir 19'da 18'dir. Çünki 19'da 18'dən sonra 19'da 19 gəlir. O da artıq düzgün olmayan kəsirdir. Ona görə 19'da 18 yazdım. Ən kiçik də təbii ki nə olacaq? 19'da 1 olacaq. Bunların fərqini soruşda çıxacağım. Bu olacaq 19'da 17. Y variantı. Bu kəsrinin sonsuz dövrü olduğu kəsr şəklində göstərir. Burada uşaqlar nə eləyərik? 3-ü bölərik 11-ə. 3-ün içində 11 olmadığı üçün 0 tam yazıram. Bura bir 0 yazıram. 30 11-ə bölünür 2 dəfə. 2 dəfə 11, 22. Çıxdım 8 qaldı. 80 11-ə bölünür 7 dəfə. 7 dəfə 11, 77. Çıxdım 3 qaldı. 30, 30 idi deməli. 30 bölündü 2 dəfə. 2 dəfə 11, 22. Çıxdım 8, 80 bölündü 7 dəfə. Fikir verin 27, 27. Yenə 27 deyə davam edəcək. Çünki fikir verin burada yazdım 80. Olacaq 77, təzədən çıxacağım. Yenə də 3, yenə də 30, yenə artıq fikir verin. Bir dəfə burada, 2 dəfə burada, 3 dəfə burada. Daim 30'lar və 80'ler təkrarlanacaq. Onda bunu mən yazaram 0'dan, dövrdə 27. Bunu belə də düşünə bilərdiniz uşaqlar. 11'də 3'ün sürət və məxrəcini 9'a vursanız, olacaqdı 99'da 27. Bu da sən demə nədir? Dövrdə 27'dir. Amma siz birinci yolu istifadə edin. Məncə. Gəldim 23'e. Dir bu kəsrini sonsuz dövrü onluq kəsr şəklində göstərin. Deməli burada nə eləyərik? 16'nı bölərik 45'e. Bu da olacaq uşaqlar. Bunu məsələn belə eləyə bilərsiniz yenə də. 45'te 16 deyil mi? Sürət və məxrəci 2'ye vurarsınız. Gələcək 90'da 32'ye. Sonra baxın görə hansı buna uyğundur. Deməli 90'da 32. 16 çıx 1 90'da 15. 26 çıx 2. Məsələn bunlar heç biri aldım ama A'ya baxın. 35 çıxılsın 3. Yəni 32. Demək ki A variantı doğruymuş. Ama biz yəni bunu həm də ənənəvi üsulla yazaq. 16'nı 45'e böləndə neçə dəfə olar? 0 tam olar əvvəl. Çünki 16'nın içərisində 45 yoxdur. Ondan sonra bu olar 160. Olacaq 3 dəfə. 3 dəfə 15, 5 yazdım. 1 yadda 12 o da 1. 13. Deməli çıxdım. Burada qaldı 5. 5'dən də 3 çıxdım. 2, 25. Bir dənə 0 gətirdim. 250 böləndə neçə dəfə? Bu da uşaqlar 5 dəfə bölünür. Yəqin ki 5 dəfə 5, 25. 5 yazdım 2 yadda. 20 o da 2, 22. Çıxdım. Burada 5. Bu oldu 4. 4'ten 2, 2, 25. 25 yenə 0 gətirdim. Yenə də 5 dəfə 45. Yenə 250. 225 daha doğrusu. Çıxdım. Yenə qaldı 25. Yenə 250. Bu belə davam edir. Bu 5'ler davam edəcək. Bu dəfə nə baş verdi? 0'dan 3 yazdım. 5'ler isə davam elədi. Bu nə deməkdir? Nöqtə nöqtə yazaq. Yəni 0'dan 3. Üzr istəyirəm. 3 dövrdə 5. 3 təkrarlanmır. Amma 5 təkrarlanır. Ona görə bu cür yazırıq. Gəldim 24. suala. Bir A'nın yerinə hansı rəqəmləri yazdıqda bu düzgün olmayan kəsr alınır? Deməli uşaqlar düzgün olmayan deyilsə minimum bura 7 yazaram ki bərabər olsunlar. Ondan sonra 8 yazmaq olur, bir də 9 yazmaq olur. Ondan kiçik nəsə yazsanız bu düzgün kəsr olacaq. Bakı ki sualla oxşardı deyə daha uzatmıram. Deməli 7, 8, 9. Özünüz də məsələn 6 qoya bilərsiniz yerinə. 6 yazsanız nə olacaq? Fikir verin. Olacaq 573'te 563. Bu da düzgün kəsir olur. Gəldim 25. suala. Bu da yenə eyni sualdır uşaqlar. Düzgün kəsir deyilsə bu dəfə 3 yazsam məsələn 533'te 533. Ən kiçik düzgün olmayan kəsir olacaq. Ona görə 3'dən kiçik 2 yazaram, bir də 1 yazarım, 0 da yaza bilərəm. 0, 1, 2 olar. 26. Bir ifadəsinin qiymətini hesablayın uşaqlar. Burada nə edəcəyik? Burada biz bunu deməli dövrə çevirsək olacaq deməli. 999, 2 dənə 0. 1-ə, 5-ə, 3-ə görə 9-lar yazdım. Bunlara görə 0-lar yazdım. Oldu. Ədədin özünü yazıram. 153 çıxılsın 12. Üzərinə gəl. Yenə də bunu yazıram. Bu dəfə isə ədədi tam köçürtdüm. Çıxıram 87. Bərabərdir. Məxrəcimiz oldu. 3 dənə 9, 2 dənə 0. İndi burada uşaqlar fikir verin. Bu iki ədədlə bunu toplasaq maraqlı nəsə alınmalıdır. Fikir verin. 3 üzərinə gəl 6, 9,
5 üzerine gəl 4. Elə bil ki 6-da toplayıram da. 9. 1 üzerine gəl 7. 8. Üzr istəyirəm. Səhv yazmadım. 2 üzerine gəl. Burada bir dənə olaq. Bir dəqiqə. Burada diqqətli olaq. Deməli, 3-cü rəqəmlə 3-cü rəqəmi toplayıram. 8 ilə 1-i bu olur 9. 2 ilə 7-ni 9. 1 ilə də 8-i 9. Hamısı 9 oldu. Üzərinə gəl, yox, çıxılsın. Mənfi 12, o da mənfi 87. 99 olur. Özü də mənfi. Deməli, yuxarıda aldım 3 dənə 9. Bu son 2, 9, 99-dan da 99 çıxdım. Yerində sıfırlar qaldı. Aşağıda da eyni ədədimiz sən demə var imiş. İxtisar apardım, cavabımız 1 oldu. Gəldim növbəti. Bunu belə birbaşa da toplasaydıq problem yaşamazdıq. Sadəcə biraz problemli məsələdir. Ona görə bu cür yazıram. Deməli gələk bura. Məsələn bunu da alt alta toplasaydıq, tutaq ki, maraqlı bir şeylər alınardı. Yaxud çıxa bilərim. Məsələn 27-də gəlin belə çıxaq görək nə alınır. 0,56-dan 23 çıxsam 32, 486-dan 153 çıxıram. 330 3 mü alınır? Bax görək. 56 çıx 23 uşaqlar. 33 olur bu 1. Bunlar da hamısı 33'tü. Bu uşaqlar fikir verin. 33 yenə də 333 varsa bu ne deməkdir? Bu elə 3'ün dövr etməsi deməkdir. Ancaq 3 dövr edir. Çünki yalnız 3 dövr. Bunu bu ayrıca kəsməyin nə mənası var? Gör buradan kəsədim nə olacaq ki? Onsuz da ancaq 3'lər dövr edir. Ona görə bunu elə 0 virgül dövrdə 3 kimi yaza bilərim. Bu cür yazandan sonra bunu çevirərik düzgün olmayan kəsirə. 9'da 3 olar. 3'ə də bölsək 3'də 1. A variantı. Gəldim 28-ci suala. Burada bizdən nəyi soruşur? Düzgün kəsir olmağını soruşur. Deməli, düzgün kəsir deyilsə, deməli mən nə düşünürəm? Deyirəm ki, sürəti kiçik olmalıdır məxrəcindən. 2-ni bu dəfə artıq 3-dən 2-ni çıxanda qaldı. Yəni, N4-dən kiçik olmalıdır. Yəni 1, 2 və 3 qiymətləri ala bilər. 29. Bunlar şu artıq təkrar suallardır. Hamısının eyni qaydada onsuz da. Yenə də soruşur ki, düzgün olmayan kəsir olar. Bu dəfə onda deyirəm ki, sürət nə olmalıdır? Artıq böyük bərabər olmalıdır məxrəcdən. Böyük bərabəri yaddan çıxarmayın onu. B-ni sağa ataran 3 böyük bərabərdir. B. Deməli B3-dən kiçik olmalıdır. 3-ün özü də ola bilər. Yəni 3, 2, 1. C variantı. Gəldim 30-cu sual. Hansı bərabərlik doğru deyil? Bu da şuan şifahi baxa bilərik. Məsələn B-yə 9-da 2, C-də olmalıydı nə? 9-da 6 olmalıdır. 3-ə ixtisar aparıblar. 3-də 2. Doğrudur bu da. Ondan sonra A variantında 90-da 6 yazarıq. 90-da 6. Bunu da bölsək. Üzr istəyirəm 99-da 6. Sıra və 6-ya görə 9-lar yazdım. Bunu da bölsək. 2 olacaq 33 deyil. 2. Bu da düzdür. Gəldim D və C-yə. Bu da uşaqlar. Dövrdə 81. Yəni 99-da 81. Bunu bölsəm. Bunu nəyə bölüb ki 45-də 37 alıb? Belə bir şey mümkün deyil. Ümumiyyətlə 99-dan 45 ala bilməzsən. Həm də yuxarıdakı ədəd sadə ədəddir. O mümkün deyil. Bunu uzağı 9-a ixtisar edib nə deyə bilərsən? 11-də 9 deyə bilərsən. C variantı yəqin ki doğru olacaq. 90-da 46 çıxılsın 4. Bu da bizə verir 90-da 42. Təzdən bunu böləndə 6-ya aşağıda 15, yuxarıda 7. Bu da doğruymuş. Gəldim 31-ci suala. Burada uşaqlar gəlin hələ birbaşa sürəti tapaq. Bu uşaqlar nə olacaq? 9-da 7 olacaq. Problem deyil. Burada nəsə problem var görək. Bunu uşaqlar biz 9-da 6 kimi yazarıq. 3-ə də bölsək 3-də 2 alınır burada. Bunu sizi çaşdırmaq üçün 10-da 6 olaraq düşünüblər. Təzədən 2-yə böləndə deyiblər 5-də 3 olar. Siz də çaşıb bunu götürürsünüz. Halbuki bu yanlışdır. Bu dövr olduğu üçün 9-da 6 yazırıq bunu. Ekstra aparanda 3 deyik. Digərlərinə baxmıram uşaqlar. Artıq özünüz baxa bilərsiniz. Gəldim 32-ci suala. Qələmi bugün heç dəyişmədik. Dəyişək görək nə var. Qırmızı nə yazaq biraz da. Deməli burada uşaqlar nə edirik? Bizim burada məxrəcimiz 1-dir. Sürətimiz isə 3 fərqli toplanan. Deməli mən bunları necə yaza bilərəm? 3 fərqli kəsir kimi yaza bilərəm. Üzərinə gəl 5M bölünsün. M üzərinə gəl. Niyə belə edir?
6 bölünsün beraberdir. Burada oşaları m kvadratı m'e bölende ixtisar gedər m qalar, üstüne gəl. M-lə yenə m gedər, 5 qalar. Bu fikir verin, bura həmişə istənilən tam ədəddir, tam ədəddir. Burada problem yoxdur. Üstünə gəl. Amma burada problem var. Buradakı qiymətlər elə qiymətlər olmalıdır ki, yəni ifadə özü natural olsun deyə. Natural nə deməkdir? Tam ədədin, yəni müsbət tam ədədlər bizə naturallardır. Ona görə bu tam olmalıdır, yəni kəsr ola bilməz. Ona görə biz elə rəqəmlər tapacağıq ki, burada elə ədədlər tapacağıq ki, 6 ona bölünsün. Məsələn 1 olar, 2 olar, 3 olar, bir də 6 olar. Bu 4 qiymətdə 6 bölünəcəyinə görə 6-nı 1-ə bölərəm, 6-ı 2-yə bölərəm, 3-ü 3-ə bölərəm, 2-yə 6-ya bölərəm, 1. Hamısında tam olacaq deyə bu 4 dənə qiymət ödənir. Gəldim növbəti suala. 33. Bu sual tipi uşaqlar məşhur sual tipidir, 32 və 33. Hətta 34 və 35 də məşhurdur, 36 da məşhurdur bunlar. Sırf çox istifadə olunan suallardır. Gətirib atıblar bura. Bax, hamısı. Sırf adi onluq kəsirlərdən bu suallar axırlara doğru məşhur suallardır. Ümid edirəm burada hər şey var. Gözümüzdən qaçmıyor. Gəldim yuxarı. Xeyli sualımız qalıb. 33-dədir. K-nın neçə natural qiymətində? Eyni şey yazıram uşaqlar. Ayrı-ayrı məxrəclərdə. K-da. 2K üstə gəl. 4 bölünsün. Burada K-lar ixtisar getdi. Bir dənə K qaldı. K-lar ixtisar getdi. 2 qaldı. Sonda 4 bölünsün K. K ola bilər. 1, 2 və 4. Bu üç qiymətdə ifadə natural olacaq. Gəldim 34-cü suala. Məxrəci 16 olan düzgün kəsirlərdən neçəsinin sonlu onluq kəsir şəklində göstərmək olar uşaqlar deyir. Burada uşaqlar hamısını göstərmək olar. Çünki məxrəcdə yalnız nələr var? 16'da 2 vur, 2 vur, 2 vur, 2. Ancaq ikilər deməli. Mən fikirləşirəm ki, 16'da 1-i də göstərə bilərəm. 16'da 2-ni də, 16'da 3-ü də. Yəni burada 4 dənə 2 yoxdur. Mən bunu vuraram 5 üzərində 4-ə və gətirəcəm 10.000-ə. Artıq bunu sonlu onluq kəsir şəklində göstərə bilərəm. Deməli, amma say olaraq da 16'da 15'ə qədər gəldiyim üçün 15 dənə kəsir olacaq. Bu sadə sual. İndi 35'də biraz fərqli, maraqlı bir yanaşma var. 35'də məxrəc 18'dir. Məxrəc 18 olduğu üçün mən 18'də 1'i artıq sonlu onluq kəsir şəklində göstərə bilmərəm. Deməli, məxrəcdə hansı vurğu olmamalıdır? 18 bərabərdir uşaqlar. 2 vur, 3 vur, 3. 3 vuruqları olmaz. Yalnız 2 vuruqların yazmaq olar. Deməli, məxrəcdə 2 olduğu zaman bir dənə 2-də 1 kəsri var. 2-də 2 artıq düzgün olan kəsirdir. Deməli, yalnız bir dənəsini göstərmək olar. Yenə bunu sizə izah edeyim uşaqlar. Məsələn, 18-də 1 yazsam, bu məxrəcdə 3 olduğu üçün alınmaz. 18-də 2 yazsam, ixtisar aparsam olacaq 9-da 1. Bu da məxrəcdə 3 vuruqlar olduğu üçün alınmaz. 18-də 3 yazanda ixtisar gedir. Qalır 6'da 1. Bu da olmaz. Yenə məxrəcdə 3 var. Yəni belə-belə gəldin, yalnız 18'də 9 olduğu zaman ixtisar gedər. Qalar 2'də 1. Artıq 2'də 1'i sonlu onluq kəsir şəklində göstərə bilərik. Başqa elə bir kəsir yoxdur ki, onu göstərə bilək. Deməli, nə inirsiniz elə olduğu zaman? Ədədi götürürsünüz. Məsələn, deyək ki, məxrəci 60 olan neçə düzgün kəsirlərdən neçəsini sonlu onluq kəsir şəklində göstərmək olar deyir. 60'ı vuruqlara ayırırsınız. 2'nin kvadratı vur 3, vur 5. 3, 5'i yox. 3 vuruğunu atırsınız, gelir. 2 və 5'leri saxlayırsınız yalnız. Ondan sonra ədədi tapırsınız, bu olur 20. 20 dənə məxrəci 20'dirsə, 19 dənə kəsir olacaq. Çünki 20'de birden başlayacağım, geleceğim 20'de 19'a kadar. Yani 20'den de bir de bir çıkırsan cevabımız 19. Həmişə 1 vay 2 olur. Bu sual tipinde size izah eləmiş oldum. Adi ve onu kəsirlər mövzusunda suallarımız var. Elə bir video var. Girib kanalda tapa bilərsiniz. Gəldim 36'ya. Bu sual tipinde uşaqlar ne inirdi? Kəsrimizin ilk vuruğunu, ilk kəsrimizin ilk vuruğunu, son kəsrimizin son vuruğuna vururdu. Yəni 0 tam dövrdə 3 vururdum, 0 tam dövrdə 6. Yuxarıda isə kəsrlərin sayını vururdum surətə. 3 dəfə 2. Dövrdə 3'ü yazacağım 9'da 3 kimi. Dövrdə 6'ını 9'da 6 kimi. Yuxarıda da 3 vurulsun 2 var. Buradan nə baş verəcək? 9 vur 9, 81. 81'de 18, yukarıda 6. Bu uşaqlar 6 bölünsün, 81'de 18 deməkdir de. Bunu bölürəm buna, bu kəsrə. Onda 6'nı vururam 18'de 81'e. 81'den 18 ixtisar gelir, olur 2'de 9, 9'a ixtisar apardım. 6 ile de 2 gelir, 3 alınır. 3 defa 9, 20 getdi. Bundan sonra uşaqlar belə deyirlər. Bak, bura fikir verin. Bunun ardı kimi deyə bilərdi ki, məxrəcin məxrəci surətə qalır.
6 vurulsun 81. Ondan sonra eyni işləri görəndə yenə də cavab 27-yə alınacaqdır. Gəldim 37-ci sual. Qələm daha bizi yordu. Belə ki, nə var qələmlərdə? Qara qələmlə davam edək. 37. Çox elə bir yuxarıda qaldı. Heyb yox. Bir bu eyni neçə natural qiymətində kəsrinin qiyməti natural ədəddir. Deməli, burada nə edəcəyik? Bu daha maraqlı sualdır uşaqlar. Diqqətlə baxın. Niyə maraqlıdır? Çünki burada siz surətdə məxrəci yaratmalısınız ki, bunu həll eləyə biləsiniz. Bax, burada n var, burada 3n var. Aşağıdakı ifadəni 3-ə vursaydım, olacaqdı 3n üzərinə gəl 3. Və bu 3 dəfə tam bölünəcəkdir. Fikir verin, bu ifadəni 3-ə vuranda 3n üstə gəlir. Yəni yuxarı aşağı 3 dəfə tam bölünür. Amma məndə ifadə belə deyil axı. Mən bunu buna çevirdim. Eybi yox. Amma nə etməliyəm? Yenə əvvələ qaytara bilməliyəm. Bundan çıxaram 12-ni. 3-dən 12 çıxanda mənfi 9 yenidən yaranmış olacaq. Amma artıq mənim işim düzəldi. Çünki mən nə edəcəm? Bu iki toplananı bir məxrəcdə yazacağım. Çıxılsın. 12 bölünsün. En üstə gəl biri də buradan ayıracağım. Bunu böləndə alınacaq 3. 12 bölünsün. En üstə gəl. İndi burada en üstə gəl bir nələr olmalıdır ki 12 ona tam bölünsün. Burada yazın. 12 1-ə bölünər, 2-yə bölünər, 3-ə bölünər, 4-ə bölünər, 6-ya bölünər, 12-yə bölünər. Bizim burada bu qədər bölənimiz oldu. İndi bunlardan görək hansı ödənilir, hansı yox. Bir n-in neçə natural qiymətində kəsrinin qiyməti natural ədəddir. Birinci, n-ə 1 versəz uşaqlar, 1 üstə gəl 1, 2, 12 bölünsün 2, 6, 3-dən 6 çıxın cavab mənfi oldu. Xıdır ki, kəsrinin qiyməti natural olsun, deməli 1 ödənmədi. 2 versəm, 13 bölünsün, 2 üstə gəl 1, 3-dür, yəni 12 bölünsün, 13 lira. 12 bölünsün, bura 2 yazsan, 3, 4 olacaq. 3-dən 4 çıxacaq, mənfi 1 olmayacaq. 3-ü götürək. Yenə yazdım burada. 3 çıxılsın, 12 bölünsün, 3 üstə gəl 1. Yəni bu da bizə nəyi verir? 12 bölünsün, 3-ü verir. 3-dən 3 çıxdım, 0. Bu da alınmaz. 0 da çünki natural deyil. 4-ü qoyum yerinə burada. Deməli, 3 çıxılsın, 12 bölünsün, 4 üstə gəl 1. Bu da olacaq 3 çıxılsın, 12 bölünsün, 5. Bu ümumiyyətlə kəsr ədəd olduğu üçün bu alınmadı. Bizə deyək uşaqlar. Neyse elə bir ki, mən yanlış dedim. Mən bir də bunu uşağa ayrıca yazım. N-in qiymətləri mən fikirləşməmişəm. Qoy səliqəli yazaq da. Kəsrimizi götürək. 12 bölünsün. N üstə gəl 1. Bu bizim kəsrimizdir. İndi burada uşaqlar, bax, N üstə gəl 1 nə ola bilər? 12-nin bölünməsi üçün 1 ola bilər, 2 ola bilər, 3 ola bilər, 4 ola bilər, 6 ola bilər, bir də 12 ola bilər. İndi, məsələn, N üstə gəlin 1 olması üçün N 0 olmalı. Öyle değil mi? Axı deyir ki, N'in neçə natural qiymətində? Deməli, 1 ümumiyyətlə ödənmir. 2 olması üçün buranın N 1 olmalı. Olsun. 12'ni 2'ye böldüm 6. 3 çıx 6. Ne oldu? Mənfi oldu. Demək ki, burada mümkün deyil. Yəni biz əslində burada bu N üstə gəl 1'in qiymətləridir. N'in qiymətlərini yazsam. Məsələn, N üstə gəl 1'in 2 olması üçün N 1 olmalıdır. N üstə gəl 1'in 3 olması üçün N 2 olmalıdır. Və hər dəfə 1 vaid kiçik 3 olmalıdır, 5 olmalıdır, bir də 11 olmalıdır. İndi görək bunlardan hansı ödənir. N'in yerinə 1 yazaq. Yəni siz burada N'in yerinə 1 yazmadan da N üstə gəl 1'in yerinə qiymətlər verə bilərsiniz. Yəni məxrəc 2 olsun. Ümumilikdə bax, bura 2 olsun. Elə də deyə bilərsiniz. Yaxud deyərsiniz ki, məsələn, mən 1'i gətirib mənim N'in yerinə yazıram. 1 üstə gəl 1, yəni də bizə onsuz da 2-ni verir. Də fərqi yoxdur. Yəni sadəcə burada söhbət nədən gedir? Say soruşduğu üçün bir fərqi yoxdur. Hansı ilə istəyirsiniz yoxlayın. Amma yaxşı olar ki, biz elə N üstə gəl 1 ilə yoxlayaq. N üstə gəl 1 ilə gəlin bunu yoxlayaq. 1 7 onsuz da mümkün deyil. Bu biri halları mümkündür. Başlayaq. Düşünək ki, narıncı qələmimiz hardadır? Biz elə narıncı bir şey. Düşünək ki, bura 2 olsa, 12'ni 2'ye böldüm. 6, 3'ten 6 çıxdım. Oldu, mənfi olmaz. 3 koysaq, 12 3'e böldüm. 4, 3'ten 4 çıxdım. Mənfi 1 olmaz. 4 koysam 12'ni böldüm 4'e. 3, 3'ten 3 çıxdım 0 olmaz. 6 koysa 12'ni 6'ya böldüm 2, 3'ten 2 çıxdım 1. Bu olar. 12 koysa 12 bölü 12 1, 3'ten 1 çıxdım 2. Bu da olar. Demeli 6 ve 12 en üstte gelen 1'in yerinde alındı. Demeli cevaplarımız 5 ve 11'di. N'in kıymetini soruşursa 5 ve 11. Ama buradan say soruşur diye B variantı olacak. Çok öyle bir uzun izlerledim uşağı. Biraz çünkü baş karıştıran sualdı ve çox istifadə olunan sual. Ümid edirəm başa düşdünüz, gec də olsa. Gec olsa da deyir, gücü olmasın. Gəldim. Burada bizə deyir ki, uşaqlar, AB üstü xətt kiçikdir. Daha doğrusu, bölünsün BA üstü xətt.
düzgün kəsir olması üçün deyirsə, mən də elə ona görə kiçikdir demişdim. Sürət məxrəcdən kiçik olmalıdır. Bu da bizə deyir ki, B 4 və 4-dən kiçiklər ola bilər. Məsələn, birini yoxlayaq. 4 olsun. 4. Burada uşaqlar deməli. Nələr ola bilər? Burada bir xeyli qiymət var. Biz gəlin neyləyək? Əvvəlcə bunu bir dənə açaq. 10A üzərinə gəl B. 10B üzərinə gəl A. Bunu açdım. Ondan sonra B-ni o tərəfə, A-nı bu tərəfə gətirdim. 9A kiçik bərabərdir 9B. Hər tərəfi də 9-a böldüm. A kiçik bərabərdir B. Deməli burada A B-dən kiçik olsa problem yoxdur. A da B-dən kiçikdirsə, B özü 4-dən kiçik bərabərdir. A da B-dən kiçik olsa artıq nə olmalıdır? 4 özü ola bilər. Bir də 3, 2, 1. Bunlar ola bilər. Gəlin bunu yoxlayaq uşaqlar. Məsələn, B-yə 4 verdim. A-xı 4-dən kiçikdir, onda A ola bilər 3. 34 bölünsün 43. Ödənir həqiqətən. A ola bilər 2. 24 bölünsün 42 ödənir. A ola bilər 1. 14 bölünsün 41 ödənir. Yəni burada nə soruşurdu bizdən? Neçə düzgün kəsir var deyir. Mən də burada uşaqlar nə tapdım? Bu mənə demişdi ki, B kiçik bərabərdir 4-dən. Mən də tapdım ki, A kiçik bərabərdir B-dən. Bunu gətirib burada yazanda kiçik bərabər 4-dür. Artıq belə bir iki qat bərabərsizliyi alırıq. Burada uşaqlar B nə ola bilər? 4 ola bilər, 3 ola bilər, 2 ola bilər, 1 ola bilər. A da burada yenə 4, 3, 2, 1 ola bilər. Yalnız deyəsən 4 qiymətində problem yaşayacağıq. 4-dən başqa hər şey ola bilər. Yəni 3, 2, 1 burada bizdə ödənir. Gene bunu sizə bir təzədən başqa cür də deyim. Bərabərsizlik kimi dedik. Məsələn bizə deyir ki B kiçik bərabərdir 4. Məsələn gəlin B-yə 1 verək. 1 verdim, burada 1 verdim. Bura artıq uşaqlar mən 2 yaza bilmərəm. Heç 1 də yazmaq olmaz. Yəni bura 1 yazsam 11-də 11 olacaq. Deməli B 1 olduğu zaman A-ya heç bir qiymət verə bilmirəm ki, düzgün olsun. A-ya da 0 verməyəcəm ki, 0 çünki vermək mümkündür ilk qiymətimiz A olduğu üçün. Deməli bu getdi. 1-dən B 2 olsa, buraya 2 yazdım buraya. Yəni burada fikir verin uşaqlar, B-nin yerinə 2 yazıram da. Görüm A-ya hansı qiymətləri verə bilərəm. Bu bizim ədədlərimizdir. 1 versəm 21-də 12. 2 versəm artıq ödənməyəcək. Deməli yalnız bir dənə qiymətimiz oldu. Bir dənə. İndi sonra gəldim B-yə 3 verirəm. 3 yazdım. Burada 3 yazdım. A-ya 1 versəm 31-də 13. Bir dənə də qiymət buradan gəldi. A-ya 2 versəm 32-də 23. Bir dənə də qiymət buradan gəldi. A-ya 3 versəm yenə də düzgün olmamağa başlayacaq. Bitti. Gəldim 4-ə. Birdən deyək ki, B-miz 4 oldu. A-ya 1 verə bilərəm, 41-də 14. A-ya 2 verə bilərəm, 42-də 24. A-ya 3 verə bilərəm, 43-də 34. A-ya 4 versəm, 44-də 44 artıq olmayacaq. 3 dənə də burada. Deməli, 6 dənə ümumi kəsrimiz oldu. Gəldim indi növbəti suala. Buradan belə aldıq. Burada ümumiyyətlə uşaqlar, məsələ nədir? Ümumiyyətlə. Məsələ odur ki, sən burada, bir də bunu ayrıca baxaq da, bu biraz maraqlı sual uşaqlar. BA'da AB demir. Burada şərt odur ki, hər zaman AB'den kiçik olmalıdır. Kiçik olmalıdır B'den. Niyə belə olmalıdır? Çünki sən B'ye məsələn 4 verəndə artıq bu, deyək ki 41-dirsə bu 14 olacaq. Tərsi olacaq. Sonra 20, məsələn verərsən 42-24 o problem yoxdur. Ama A'ya artıq 4 versən işlər korlandı. Bu mümkün olmayacaq. Gəldim 39-cu məsələyə. Məxrəci 115 olan neçə ixtisar olunan düzgün kəsir var? Deməli, məxrəci 115-dir. Gəlin fikirləşək. Biz burada uşaqlar ixtisar olunmayanları tapa bilərik. Bizim qaydamız var idi ki, ixtisar olunmayanlar necə olurdu? Deyirdik ki, 115 vurulsun. 115'i vuruqlara ayırırdıq biz. Necə ayrılır vuruqlara? 115 bərabərdir. Deməli 115'i 3'e bölə bilərik mi? Xeyr, 5'e bölə bilərik. 5'e böləndə 23 olur. 5 dəfə 23. 115'i vururduq. 1 çıxılsın. Əsasların tərsi. 1 çıxılsın. 23'te 1'e. Bunu yəqin ki hamınız bilirsiniz. Bu ixtisar olunmayanları tapmaq üçündür. Olacaq 5'te 4. Bir de 23'te 22. 5 dəfə 23 elə 115'dir. Bunlar ixtisar getdi. 4 dəfə 22 88.
Deməli 88 dənə düzgün kəsir var. İxtisar olunmayan. Bu olunanı soruşduğu üçün bəs məxrəci 115 olsa əgər bu kəsirdə necə düzgün kəsir var? 115-də birdən gəlirsiniz, 115-də 114-ə qədər. Yəni 114 dənə kəsir var. Bu 114 kəsirin 88 dənəsi ixtisar olunmayandı. Yerdə qalanları ixtisar olunanlardı. Bu da olacaq 26 dənəsi ixtisar olunan. Gəldim yenə də təkrar sualımıza. Burada deməli nə olacaq? 40-dan danışıram. Məxrəc 91-dir. Məxrəc 91-dirsə, bunları deməli təmizləyək buradan. 91-i əvvəlcə gəlin vuruqlarına ayıraq. 91 bərabərdir. Bu uşaqlar 3-ə bölünür, 7-yə bölünür. 7 dəfə neçə olar? 20, deməli 7 9-a, belə deyək, 9 7-yə 1 dəfə, 21 də 3 dəfə, 7 dəfə 13 olacaq. İndi 7 dəfə 13 yazdım. Deməli 91-i vurmalıyam. 1 çıxılsın 7-də 1, bir də 1 çıxılsın 13-də 1. Bu nəyi tapmaq üçündür? Düzgün olmayanları tapmaq üçündür. Hazır düsturumuz var. 91 vurulsun, 7-də 6 vurulsun, 13-də deməli 6 yox, 13-də 12. 7 vur 13 təzədən bizə 91-i verdi. 6 dəfə 12, 72. Deməli ixtisar olunmayan 72 dənə kəsrimiz var. Bura qədər sizlə razıyıq. İndi bizdən bəs nəyi soruşur? İxtisar olunanları soruşduğu üçün mən də bilirəm ki, məxrəci 91 olan 90 dənə düzgün kəsir var. Çünki 91-də 1-dən başlayacağım, 91-də 90-da dayanırsın. 90 dənəsinin içindən 72 dənəsini çıxsam 18 dənə qalacaq. Ümid edirəm uşaqlar bunu başa düşdük. Həqiqətən maraqlı sualdır. Gəldim 41-ci sual. Yəni istifadə olunan sualdır da bu mənada. Bunu buradan təmizləyək. Ve bu bərabərliyindən A-nı tapın. Çətin olmayacaq. Dövrdə A bərabərdir. 41-ci sualdır. 3-də 19. Və burada 19-u 3-ə bölsək, 6 tam 3-də 1 alınır. Fikir verin, tamlar eynidir. Biz dövrdə A-nı necə göstərirdik uşaqlar? Göstərirdik 9-da A kimi. Yəni 6 tam dövrdə A bərabərdir. Bu vergül ehtiyac yoxdur. 9-da A-ya. Bu da 6 tam 3-də 1-dirsə, 6-ları at geçsin. A bölü 9 3-də 1 olmalı. Çarpaz vursaz 3A bərabərdir 9. Sən demə A-mız da 3 olacaq. Gəldim 42-ci suala. 42-də bizə deyir ki, 4 tam dövrdə S bərabərdir. 14-ü 3-ə bölək. 12 olsa 4 dəfə bölünər, qalacaq 3-də 2. Tərzdən uşaqlar biz burada 3-də 2-ni gətirin 3-ə vuraq. Alacağıq 4 tam 9-da 6. Bunu da çevirəndə düzgün olmayan kəsrə, daha doğrusu adi kəsrə, yəni qarışıq ədədə 4 tam 9-da S olur. Bu da bərabərmiş 4 tam 9-da 6. Sən demə S6-ya bərabərmiş. Bu da növbəti biraz fərqli üsulla güya ki yazdım. Gəldim 43-cü suala. Burada bizə A-nı, B-ni verib və deyir ki, 2 üstə gəl A, bölünsün 2 çıx, 2-də 1 çıxılsın B. Deməli biz burada gəlin A-nı və B-ni tapaq əvvəl. A-mız olacaq 9-da 6. Sər aparsaq 3-də 2. B-miz olacaq 9-da 3. 3-yə sər aparsaq 3-də 1. Bunları bildik. İndi 2 üstə gəl A-nın yerini yazıram 3-də 2 bölünsün. 2-də 1 çıxılsın. B-nin yerini yazıram 3-də 1 bərabərdir. Burada uşaqlar nə edəcəyik? Bu əslində elə 2 tam 3-də 2 deməkdir də. 2 tam 3-də 2. Bunları toplayanda bölünsün. Burada məxrəcimiz 6-dır. Bunu vuracağım 3-ə, bunu vuracağım 2-yə. 6-da 1. İndi burada demişdik ki, biz qarışıq ədədi bölmək üçün, vurmaq üçün, belim qüvvətə yüksəltmək üçün nə etməliyik? Düzgün olmayan kəsrə çevirməyə məcburuq. Onda burada məxrəcimiz 3-dür. 2 dəfə 3, 6 üstə gəlir 3, 9. Yox. 2 dəfə 3, 6 üstə gəlir 3, 9. Nəyəsə yanlış yazmışam da burada. 9 ola bilməz. 2 dəfə 3, 6 üstə gəlir 3, 9. Hə, 2 tam 3-də 3 deyil axı bu. 2 tam 3 deyil ama bu neçə ola bilər? Burada kəsirdi, bura gəldi tam oldu. Bu oldu 3-də 8. Bölməni də tərsinə çevirib vururam. Bərabərdir. 6 ilə 3 getdi. 2, 2 dəfə 8, 16. Bunu da tapmış olduq. Gəldim 44-cü suala. 44-də bizə deyir ki, nə qədər bu qarışıq oldu belə. 44-də deyir, bu dövrdə 3-dür, bu dövrdə 6-dır. Burada yenə də eyni sualdır da. Tamamilə eyni sualdır. Sadəcə A və B-nin yerini dəyişə bilər. Ona görə burada uşaqlar sürətli yazacağım. 2 üstə gəl. A-mız 3-də 1 idi. Bayaq tapmışdıq.
Bölünsün. Bölme var burada. B'miz de 3'te 2 idi. Çıkılsın 2'de 1. Beraberdir. Bu 2 tam 3'te 1'di. Bölünsün. Ortak mehrecimiz 6'dı. Bunu 2'ye vurdum. Bunu da 3'e vuralım yakin ki. 4 çıkış 1 olacak. 6'da 1. Bu oldu. 2 defa 3, 6 üstte kadar 1. 3'te 7. Bölmeni çevirdim tersine. Vurdum. 6 ile 3 gitti. 2 alındı. 2 defa 7. Cevabımız 14. Bunu da taptız. Geldim 45. suala. X ve Y karşılıklı sade adetleri için bu olarsa X, Y hasilini tapın. X bölünsün Y beraberdi. Burada uşaklar. Dövürdeki rakamların sayına göre 9'lar yazırdım. Dövürden kenarda olan rakamların sayına göre 0'lar yazırdım. Şimdi 26'dan da çıkardık adedin özünden. Virgülle mütezze arasında kalan hisseni. Bu oldu 90'da 24. Ama X'i 24, Y'i 90 götürebilmem. Çünkü diyor ki X ve Y karşılıklı sade olsun. Ona göre gel X'ler yaparak 3'e. Hatta 6'ya kısa yapabiliriz. Bu 15 olar. Bu da 4 olar. 15'te 4. Demeli x'imiz 4'ymiş, y'imiz 15 imiş. Hasilleri de 60 olar. Böyle düzgün kısa yapardık mı? 6'ya. Böyle. Geldim 46. suala. Bu sual da uşaklar. Bayak dediğimiz sual tipindendi. Ne inirdik? Sonlu onluk kese şeklinde göstermek için mehrecde yalnız 2 ve 5'ler kalmalıydı. Burada gördüğümüz gibi ile 33 var. Ben bunu biraz süratli vuruklara ayıracağım uşaklar. 33 vurulsun 100 yazıram. Ondan sonra 33'ü yazıram 3 vurulsun 11 vurulsun. Ele 100 kalsın burada. Çünkü 100 2 ve 5'lerden ibaretti. 11 ile 3'ü attım gitti. Kaldı yerde 100. Demeli mehrecimiz 100 olacak. Bunu istesiz lap böyle parçalayabilirim. İhtiyacı yoktu diye elemedim. Lap gelin parçalaya. 2'nin kvadratı vurulsun 5'in kvadratı. Hamsını sade vuruklarına ayırdım. Dedi ki bize yalnız 2 ve 5'ler lazımydı. Bu adet lazımdı yani. Bunu hesaplayırız. Yine de 100 aldın onsuz da. Yani mehreci 100 olan. Neçe düzgün kesir var? 99 tane düzgün kesir var. Cevabımız 99. Geldim 47'ye. Burada uşaklar ne inirik? Ayrı ayrı mehreclerde yine yazırız. Tekrar suallardandır. 3n kvadrat bölünsün en üzerine gel. 5n bölünsün en çıkılsın. 12 bölünsün en beraberdir. N kvadratın eniyle bu n gitti kaldı. 3n üzerine gel bu n'ler gitti kaldı. 5 çıkılsın. 12 bölünsün n. Buradan da uşaklar ne soruşur bizden? Dedi ki n'in neyse tam kıymetinde kestin kıymeti tam edettir. Burada biraz maraklı nüans var. Natural kıymet demir. Tam kıymet dediği için n olabilir burada 1, 2 yani 12 bölünmeliydi ki tam olsun. 3, 4, 6 bir de 12. Ama bir de bunların eksi de olar. Çünkü diğer akı tam kıymet demir ki natural kıymet. 6 burada, 6 burada. 12 tane kıymet ödener. 47 yazıram, 12. Geldim 48'e. Diyor ki A ve B rakamları için bu olarsa 9B üstte gel A ifadesinin kıymetini tap. Demek ki uşaklar burada dövürde olan rakamların sayına göre 9'lar yazırdık. Dövürden kenardaki rakamların sayına göre 0'lar yazırdık. 90'da BA adedinden çıkırdık. Virgülle dövr arasında kalan bu rakam. Çıkılsın beğenim. Beraberymiş 9'da 4'e. İşimizi nece asanlaştırabiliriz? Fikir verirseniz 90'da bu da 9'du. Bunu 10'a vursam, yukarıda mecburen 10'a vururum. Oldu 90'da 4. Şimdi mehrecler eyni olduğu için suretler de mecbur da eyni olsun. Demeli yazabilirim ki BA üstü xətt çıkılsın B beraberdir 40'a. BA üstü xətti aşağıda deyirdi ki 10B üstü gəl A çıkılsın B beraberdir 40. 10B'den bir tane B çıktı. 9B üstte gel A beraberdir 40. Sual nedir? 9B üstte gel A ifadesini tapın. Biz de bunu gösterdik ki 40 imiş. Geldim nöbeti suala. 49'da bize deyir ki bu cəminin kıymeti 333'e beraber olarsa A rəqəmini tapın. Birinci kəsdiyimiz uşaqlar necə olacaq? Birinci kəsdiyimiz olacaq 9'da A'da yukarıda da kalacak. Demeli 1. Üste gel. Bu olacak. Demeli. A'ya göre bir 9 yazıram. Bu A'ya göre. 0'a göre de bir 0 yazarım. Çünkü virgülle mütezze arasında kalan hissede bir tane rəqəmimiz var. Rəqəm ne olursa olsun bir tane rəqəm var orada. Demeli. Bu sürekli yalnız A kalacak. Çünkü burada fikir verin. Ədədimiz nedir? 0 A'dır. 0 A'dan da 0 çıkan da elə A kalır. Yukarıda 1 var. Üzerine gel. Burada yine de uşaqlar. A'ya göre bir 9 yazdım. Sıfırlara göre de sıfırlar yazdım hele onsuz da. Sıfırlara göre de burada birlerde olsa yine sıfırlar yazacaktım. Çünkü
Mötərizə daxilindəki rəqəm sayına görə 9 yazırıq. Rəqəmə görə yox, rəqəm sayına görə neçə rəqəm varsa. Burada məsələn sıfırlar var, amma halbuki sıfır da olsa vergül ilə mötərizə arasında olduğu üçün onların sayına görə sıfırlar yazdım. Burada da sürətdə yenə bir olacaq, qüvvətdədir. Bundan sonra nə baş verər? 1-i böləndə 9-da A-ya, bu 9-da A-nın tərsini verər, yəni A-da 9 alınır. Yaxud da, məsələn burada deyək, məxrəci sürətə qalxır deyirik həmişə. 90 qalxır yuxarı, A aşağıdadır, üzərinə gəl. 900 qalxar yuxarı, A aşağıdadır. Hamısının məxrəci A olduğu üçün A-da toplayaram bunları. 999. Deyir ki, cəminin qiyməti 333-ə bərabərdir. Bu bərabər imiş 333-ə. 999-u da 3-ə böldüyümüz zaman 333 alarıq. Çarpaz vurub tapada bilərdiniz. Gəldim növbəti suala. 50. 50-də bizə deyir ki, kəsrinin qiymətini tam ədəd edən natural ədədlərin, enlərin cəmini tap. Burada uşaqlar yenə də biz ayrı-ayrı kəsrlərdə yazacağıq. Birinci, 36 bölünsün n kvadrat çıxılsın. N kvadrat bölünsün n kvadrat. N kvadrat n kvadrata böləndə onsuz da 1 alınır. Məsələ buranın elə bir qiyməti olmalıdır ki, 36 ona tam bölünsün ki, ifadə tam olsun. Deməli, n-ə 1 versəm, 36-nı bölərəm 1-in kvadratına, yəni 1-ə alınar. 2 versəm, 36-nı 4-ə bölmüş olacağım, problem yoxdur. 3 versəm, 36-nı 9-ə bölmüş olacağım. Başqa qiymət varmı? Başqa qiymət elə bilirəm, yoxdur. 4 versəm, məsələn, 16-dır. 5 versəm, olmaz və s. Bunun səbəbi odur ki, uşaqlar, 36 1 vurulsun, 4 vurulsun, 9-dur. 4 2-nin kvadratı 9 da 3-ün kvadratıdır. Başqa da qiymətimiz yoxdur. 1 2 3. Yəni 3 dənə. Cəmin soruşur bizə. Toplasam olacaq 6. Cəm say soruşsa 3 deyərdim. Gəldim 51-ci suala. Burada tam olaraq eyni sualdır. Belə təmizləyək. Niyə belə edir? Burada götürməliydim. Deməli baxıram 51-ci suala. 51 də tam olaraq eyni sualdır. Qırmızı nə yazaq bunda? Burada 64 bölünsün n kvadrat üstə gəl. Təzdən n kvadrat bölünsün n kvadrat yazacağıq. Ondan sonra böləndə nə inəyərəm? Birinci n kvadrat n kvadrata bölünəndə cavabımız 1-dir. Bundan işimiz yoxdur. 64 n kvadrata bölünməlidir. Deməli burada 1 olsa n, 1-in kvadratı 1-dir. 2 olsa 4-dür. 64 4-ə bölünər. 4 olsa kvadratı 16-dır. 64 16-ya bölünər. Bir də 8 olsa 64 64-ə bölünəcək. Bax 1, 2, 4, 8 ödənir. Bunların da hasilini soruşur bizdə. Bu da elə olar 60. Maraqlı suallardır uşaqlar bunlar. Diqqətli olmaq lazımdır ki, burada səhv etməyək. Deməli bizdən nə istəyirdi burada? Baxaq görək. N-lərin cəmini soruşurdu. Səhv eləməmişik. 50-də. Yox, bizə də uşaqlar. 50-ci sualda kəsrinin qiymətini tam ədəd edən natural n-lərin cəmini tapın. Biz də nə götürmüşdük orada? Birdən səhv eləyərik. 50-ci sualda baxım görüm. Deməli 36 bölünsün n kvadrat çıxılsın 1. Burada 1 vermək olar, 2 vermək olar, 3 vermək olar, bir də 6 vermək olar. 1, 2, 3, 6. Hə, 6-nı deməmişdim mən. Çox təəssüf. Cəmi olacaq uşaqlar bunu 12. Az qala burada nəsə. Burada gördüm 4 qiymət var, yadıma düşdü. Burada da nə olacaq? 4 qiymət niyə? Çünki 6-nın özü axı 36-dır. 6-nın kvadratı 36, 36-ya bir dəfə bölünür. Buna görə problem yoxdur. Gəldim 52-ci suala. 52-də bizə deyir ki, verilmiş kəsrlər üçün uyğunluğu müəyyən eləyin. Deməli, nə zaman düzgün kəsrdir? Bu artıq bayaqki sualdandır. Burada uşaqlar A'larımız nə ola bilər? Sıfır olsa problem yoxdur. Çünki 703 772-dən kiçikdir. Yəni başlayıram qiymətlər verməyə. O cür düşünürəm. Ondan sonra 1 olsa problem yoxdur. 2 olsa yoxdur. 3 olsa yoxdur. Hara qədər gələ bilərəm? 6-ya qədər gələ bilərəm. 6 da olsa 763 bölünsün 772. Artıq 7 olsa olmayacaq, sürət böyük olacaq. Deməli 7 dənə qiymətimiz burada var. İndi buna uyğun görək nədir? 1, 2, 3. Görək nə deyirlər. A'ların sayı 7-dir. Bəli, 1-ə 7.
A'ların cəmi 24'tür. Cəmdən danışır. Görək cəmi həqiqətən 24'tür mü? 3, 4, 5. Deməli 4 üstəgəl 6, 10'dur. 5, 5, 10'dur. Bu da 1, 21 olacaq cəm. Ən kiçik qiymət də 0'dır. Deməli 1'ə D'yə uyğun getdi. Gəldim ikinciyə. Burada uşaqlar A nə ola bilər? Düzgün kəsirdisə 1 ola bilər. 0 demirəm çünki 0 nə ədəd başlamır. 2 olar, 3 olar, 4 olar, 5 olar, 6 da olar. 7 olsa 778 bölünsün 777. Təəssüf ki 7 olmadı. Deməli 1'dən 6'ya qədər bu ədədlər ola bilər. İndi buradan nə soruşur bizə? Deyir ki, A'ların ən kiçik qiyməti 1'dir. Deməli C buna uyğundur. 1'dən kiçik qiymət. Başqa nəsə qaldı mı? Xeyr. Gəldim 3-cü suala. Burada A nə ola bilər? 1'dən başlayar. 1'dən başlamaz. Düzgün olmayan deyir. 7'dən başlar. 754 bölü 750. 8 olar, bir də 9 olar. Bunların cəmi görək nədir? 17, 7, 24. Deməli B də uyğun imiş 3'ə. Nə qaldı yerdə? Ən kiçik qiyməti 7'dir. Bir də A buna uyğun gəldi. Elə buna yazaq A, B. Bax belə uşaqlar. 1'ə D'ye, 2'ye S, 3'ə A, B. Bitir ha bu. Bir dənə bu açıq sualda zülüm çəkəcəyik. Bunu da yazaq. Deməli uşaqlar bu 9'da A deməkdir. Dövrdə də gördüyünüz gibi bu 9'da B deməkdir. Bu isə 10'da A deməkdir. Burada dövr yoxdur axı. Bu da 10'da B deməkdir. Deməli burada ortaq məxrəcimiz 9'dur. A üstəgəl B. Aşağıda ortaq məxrəcimiz 10'dur. A üstəgəl B. A üstəgəl B'lər ixtisar gedəcək. Deməli surətdə qaldı 9'da 1, məxrəcdə qaldı 10'da 1. Surətin sürəti məxrəcə düşür. 9 aşağı düşür. Məxrəcə surətə qalxır. Yuxarı qalxır. Bu da 1 tam 9'da 1 deməkdir. Ama deyək ki, bura qədər gəldiniz, ardını gedə bilmirsiniz. 9'da 1'i bölürsünüz 10'da 1'ə. Bölmə üçün də ikinci kəsri tərsinə çevirib vurursunuz. Yəni 9'da 10 olur. Bu da 1 tam 9'da 1'dir. Deməli 1'ə getdi Y variantı. Düzgün kəsirdə alınmadı. Kənarda yazaq 1, 2, 3. 1'e gelir Y variantı. Geldim ikinci sual uşaqlar burada. Bunu mecburam artık tezden yazım. Yani birincinin cevabı neydi? Y değil ya geç olmasa. Birincinin cevabı 1 tam. 9'da 1 yaxud da 9'da 10 kimi kalsın. İkinciye bakıram. Burada uşaqlar ne olacak? Bu olacak 10. Bakın kenarda yazın. Sürekli demeli olacak. 10'da A. Üstüne gel 10'da B. Məxrəcdə isə 99'da A ədədi olacaq. Üzərinə gəl. 99'da B ədədi olacaq. Yəni birbaşa olaraq iki dənə rəqəm olduğu üçün 99 yazdım. Ədədin özündə yuxarı yazdım. Ondan sonra aşağıda ortaq məxrəcimiz 99'dur. A üstə gəl B. Yuxarıda ortaq məxrəcimiz 10'dur. A üstə gəl B alınacaq. Ondan sonra görün nə edirəm. Bu kəsir uşaqlar belə yazıram. Bayaq sizə dediyim kimi. Yuxarıdakı kəsir bölünsün. Aşağıdakı kəsir. Belə yazıram ki, problem olmasın. Sadəcə bunu gəlin biraz sadələşdirək. Bu uşaqlar 11A üzərinə gəl 11B deməkdir də. Bərabərdir. Onda A üstə gəl B. Bölmənin tərsinə çevirib vurma eləyirəm. 99 yuxarı qalxır. Buradan da 11-i ortaq vuruq kimi çıxarsaq A üstə gəl B alınır. A üstə gəl B-ləri ixtisar getdi. 99-dan 11 ixtisar getdi. 9 qaldı. Yuxarıda 9, aşağıda da 10, 10'da 9 alındı. Deməli burada 1'e nə getmişdi uşaqlar? 1'e getmişdi Y variantı. 2'ye getdi. 10'da 9 alındı. Deməli D getdi 2'ye. Başqa nəsə gedir mi? Düzgün kəsir alınır. Bir de B getdi. B'de. 10'da 9 həm 0 10'da 9 kimi yazılır həm də ki düzgün kəsirdir. Gəldim 3. sualımıza. Hissəsinə daha doğrusu. 3. bəndə. 3'te görək nə inəcəyik? 3'ü de uşaqlar belə sürətli yazımda eyni şeylərdir. Bu da 9'da A üzerine gel. 9'da B olacak. Surette ise A tam 99'da A üstte gel. B tam 99'da B. Burada beraber buradan yazın. Bu olacak uşaklar. A üstte gel. B tam 99'da. Demeli A. Burada üstüne xət yazın. Üzerine gel. B üstü xət. Bunu böyle yazaq. Məxrəcdə isə qaldı. 9'da A üstə gəl B. Ama bu elə bil ki bizə biraz problem yaşadacaq. Yoxsa yox. Biz bunu neyə bilərik? Ortaq məxrəcə gətirə bilərik əslində. Ayrı-ayrılıqda.
Yani birbaşa ile yazabilirdik ama da bunu öyle bir şey uzattık biraz da. Düzde böyle bir problem yoktu. Ne inecek burada uşaklar? Hele buradan devam edelim. Yaxşı. Böyle sağa sürüştük. Beraberdir. Məxrəcimiz 99'du. Bu da bunun uşaklar. Tam hissedizde. Tam hisse. Tam hisseni vururam 99'a. Üzerine qalığı gəlirəm de. Düzgün olmayan kəsinə çevirəndə. A üstə qədər beyni 99'a vursam olacaq 99A üzerine gəl 99B. Bir de üstə gəl bu sürəti yazıram. Bu da uşaqlar 11A bir de 11B deməkdir. 11A üzerine gəl 11B. Aşağıda da var 9'da A üstə gəl B. Bərabərdir. Deməli surətdə görün nə alındı. 99A ilə 11A'nı cəmləsəm nə olar? Olar 110 dənə A. 110A üzerine gəl. 99B ilə də 11B'ni cəmləyəndə 110B alındı. Məxrəcimiz 99 idi. Bölünsün. Bu kəsi ayrılıqda yazıram. 9'da A üstə gəl B kimi yazıram. Ondan sonra bölməni tərsinə çevirib vuracağım. 99'da yuxarıda 110'u da ortaq vuruq kimi çıxarsam A üstə gəl B vurulsun. Buradan 9 yuxarı qalxdı. A üstə gəl B aşağı düşdü. A üstə qədər B'lər getdi. 9 ile 99 getdi. 11 alındı. 110'u da 11'e böləndə cavabımız 10'u. Biraz elə bir ki uzatdıq ama bu da biz hər olmadı. Esas doğru gəlib sona çatdıq. Cavabımız 10 alındı. Deyir ki, sadələşdirdiğimiz zaman 10 alınır. Bu da A variantı. Bu getmişdi, bu getmişdi. Bu. Bir de C variantı heç nə uyğun getmədi. 1'e Y, 2'ye B, D, 3'e A. Gəldim yenə təkrar, ama biraz maraqlı suallara. Boğazımız da quru dəməlli başlı uşaqlar. Baxaq 54'e. Biraz hətta sağa gedək. 54'te bizə görə ki, nə deyir? Deyir ki, bu kəsrin düzgün kəsr olması üçün enin aldığı natural qiymətlərin cəmi tam. Düzgün olması üçün uşaqlar sürət kiçik olmalıdır. Məxrəc. Deməli, buradan alıram. 4'ü sağa atıb 2n'i sola gətirəcəm. 3n kiçikdir 17'den. N də kiçikdir 17 bölünsün 3'ten. 17'ni də 3'e böləndə nə alıram? 6 tam, üzr istəyirəm. 5 tam 3'te 2. Deməli, enimiz ola bilər. 1, 2, 3, 4, bir də 5. Sadəcə bizdə burada problem yaradan nəsə varmı? Biz baxmalıyıq. Məsələn, 1 bizə problem yaradır mı? Yaratmadı. Deməli, 5 yaradır mı? Bir yazın bir dənə yerinə görə nə olur? Müsbət alınır, problem yoxdur. 5 yazsam 21 bölünsün, problem yoxdur. Bunlar hamısı mümkün. Bunların da cəminə baxsaq. 9, 10, 15 alınır yəqin ki. Baxım görün 5, 5, 15 bəli. 54'te cavabımız oldu. 15 geldim. 55. suala. Burada da uşaqların məsələ eynidir. Sadəcə burada en büyük beraber 4 şartında verip ki biz burada çünkü çaşa bilerek. Yazık bu tarzdan nasıl xəttim yaxşı olmadı. 55. Deməli yenə yazıram. 4n çıxılsın 13. Kiçikdir. 3n çıxılsın 2. 3n sola 13'ü sağa aparıram. Burada bir tane n kalır. Burada ise alınır 11. 13'ten 2 çıxırım. Deməli 11'den kiçik güya ki her şey alınırmış. Yani 1, 2, 3 gələ bilərəm 10'a kadar her şey alınır. Ama məsələn, bura 1 verersen 4 çıx 13 mənfi. 2 verersen olmaz. 3 verersen olmaz. Çünkü 12 çıx 13 mənfi. Ama 4 verende 16 çıx 13 3 alındığı için. Məxrəcdə de 12 çıxılsın 2 alındığı için problem yok. Deməli 4'ten 10'a kadar kıymetler alınır. 1, 2, 3 bir tane alınmaz. Biz gəlin belə eləyək uşaqlar. Bunları cəmləyək. Sadə olacaq yəqin ki. Deməli, hardan cəmləyək? Birinci 4 üstə gəl 6 bizə 10'u verir. Ondan sonra yaxşı bir şey qalmadı yəqin ki. 5 üstə gəl 7, 12'dir. O da 8, 20'dir. Bir dənə də burada qaldı 19. Deməli, 10 üstə gəl, 20 üstə gəl, 19. Bu da olacaq nə? 49 buradan alınır. İndi görək nəyi biz buradan gözdən qaçırdıq. Onu da gətirək üstünə. Gözdən qaçdığımı nəsə işte gözdən qaçmadı. 49. Eləyə bilərdik ki, birdən 10'a qədər bütün ədədlərin cəmini yazaq, ondan çıxaq 1, 2, 3'ü. Məsələn, görək 56'da nə eləyəcəyik? 56. Yine de məsələ eynidir uşaqlar. Yazıram ki, 5n çıxılsın 16 kiçikdir.
4 en çıkasın 6. 4 eni buraya 16 numara yapardım. En küçüktür 10'dan. Burada da uşaqlar yine 3'e kadar yoxlasanız mənfi olur. 4'ten ödenecek. Deməli 4, 5, 6, 7, 8, 9, 10. Bunu əvvəl uşaq 1, 2, 3'ü de yazın. 1, 2, 3'ü yazmamalıyam əslində. Gəlin belə eləyək. 1'den 10'a kadar rəqəmlərin cəmini yazaq. 1'den 10'a kadar rəqəmləri cəmləmək üçün 1'den 10'a kadar cəmləyirəm. Daha doğrusu 1 ilə 10'u cəmləyirəm, bölürəm. Deməli burada heç bölməyə də ehtiyac yoxdur. Biz bunu ya fərq çünki 1'dir, vurulsun olacaq deməli bu nə? Saylar. Amma bu biraz bizə vaxt itirəcək. Elə neyləyək? Bayaqki cavabımız eynidir də, yoxsa yox. Biz hardan gəlmişdik? Ha, burada yenə də eyni, elə sual tam eynidir. Cavab da tam eyni olacaq yəqin ki. Bir dənə yoxlayalım görək. Deməli 1, 2, 3 olmaz. 4 olar mı? 4 olar. Cəmləyək. 6 üstə gəl 4, 10. 5, 7, 20. 19. Bu oldu 49. Ona görək burada bəlkə də nəsə səhv eləmişik. Mən elə bilirəm çünki burada cavab fərqli olmalıdır. 5 en çıx 16 kiçikdir. 4 en çıx 6. 4 en sola gəldi. En oldu. Mənfi 16 sağa getdi. Oldu. Müsbət 10. Deməli en 10'dan kiçik qiymətləri ödəyir. Sadəcə 1, 2, 3 alınmayacaq. Çünki şərtdə özü də deyir ki, olmaz. 4'dən başlamalıyıq. Bir də 10 özü də olmaz axı. Fikir verin en kiçikdir 10'dan. Bayaq bəs niyə olmuşdu? Çünki bayaq uşaqlar görək. Peki bayaq da səhv eləmişik. Yo, bayaq. Bir dənə yazım uşaqlar. Axır-axırda gəlib nəsə səhv eləməyək. Biraz buna önəm vermək lazımdır. Ən kiçikdir 11 idi. Hə, ona görə onu götürmüşdük. Burada onu götürməyəcək. 9'a qədər. Yəni bayaq 49 almışdım. Bu dəfə onu götürməsəm 39 alacağım. Diqqətli olmaq lazımdır. Toplu izahlarında ümumiyyətlə diqqət çox lazımdır. Gəldim 57'ye. A'nın neçə qiymətində ifadəsinin qiyməti düzgün kəsr olar? Deməli uşaqlar burada 90'da A'ya görə 9, 2'ye görə 0 yazdım 90'da. 2 A ədədindən çıxıram 2'ni. Hər zaman burada vergülnən mötərizə arasında qalan ədədi çıxıram. Üzərinə gəl yenə də 90'da A 3 ədədindən çıxıram A'nı. Bərabərdir. Ortaq məxrəcimiz 90 oldu. 2 A'nı açsaq olacaq 20 üzərinə gəl A. Çıxılsın 2. Üzərinə gəl 10 A. Üzərinə gəl 3 çıxılsın A. Mənfi ilə müsbət A getdi. 90'da. 20 çıxılsın 2 oldu. Hətta mənfi 2 üzərinə gəl 3, 1 oldu. 20 üstə gəl 1, 21. Üzərinə gəl 10 A. Bunu aldıq. Nə istəyir bizdən? Deyir ki, ifadəsinin qiyməti nə zaman düzgün kəsr olar? Demək ki, sürət məxrəcdən kiçik olmalıdır. Yazıram orada 21 üzərinə gəl 10 A. Kiçik olsun 90'a. 21'i atarım sağa. 10 A kiçikdir. 69'dan. A da kiçikdir. 6, 10'da 9. 69'u 10'a böl. Deməli burada 6, 10'da 9'dan kiçik 6 var. 5 var, 4 var, 3 var, 2 var, 1 var. Deməli burada 6 dənə qiymətimiz. Yoxsa bir dənə 0 özü də ola bilərmi? 0 özü də olar da. Neçə qiymətində deyil? Deməli burada 7 qiymətimiz mümkündür. Hə, 0 yazsam problem yaşayaram mı? Yaşamaram yəqin ki. Niyə yaşayıram ki? Deməli 7 dənə qiymətimiz alındı. Gəldim 58'e. 58'de bizə deyir ki, A'nın neçə qiymətində bu ifadəsinin qiyməti düzgün kəsr olar. Deməli burada yenə də 90'da 4A çıxılsın 4 üzərinə gəl 90'da A 5 çıxılsın A. Məxrəcimiz oldu 90. Bunu açaq. 40 üzərinə gəl A. Çıxılsın 4. Bunu yazdım. Üzərinə gəl 10A. Üzərinə gəl 5 çıxılsın A. Mənfi aynən müsbət A getdi. Bərabərdir 90'da. 40'dan 4'ü çıxaram. Olacaq 36. Üzərinə 5 gələrəm. Olar 41. Üzərinə gəl 10A. Ondan sonra nə edəyik uşaqlar? Düzgün olması üçün 41 üzərinə gəl. 10A kiçik olmalıdır 90'dan. 41'i sağa ataram. 10A kiçikdir. 49'dan. A da kiçikdir. 4, 10'da 9'dan. 4, 10, 9'dan kiçik. 4 var. 3 var. 2 var. 1 var. Bir de 0 var. Deməli 5 tane qiymətimiz mümkündür. Belə uşaqlar, sualların sonuna geldik nəhayət. Başka bölümlerde yine görüşərik. Növbəti bölümler sürətlə gələcək.
Növbəti bölümlərin sürəti gəlməsi üçün videonu bəyənib paylaşmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Növbəti bölümlərdə görüşənə dək.